Azərqold Qapalı Səhmdar Cəmiyyətinin fəaliyyətə başlamasının 5-ci il dönümü ilə əlaqədar görüş öncəsi keçirilən brifinqdə qurumun idarə heyətinin sədri Zakir İbrahimov bildirib ki, qurum 5 il ərzində 248 min unsiya qızıl və 446 min unsiya gümüşün satışından ölkə iqtisadiyyatına 639 milyon manatdan çox vəsait cəlb edib. Bu müddətdə əlvan metal layihələrinin icrası məqsədi ilə dövlət büdcəsindən şirkətə 47 milyon manat, yəni ümumi satış dövriyyəsinin cəmi 7,3% həcmində vəsait ayrılıb. Dövlət büdcəsinə 55,5 milyon manatdan artıq məbləğdə vergi və rüsumlar ödənilib. Bütün bu uğurlara Daşkəsən rayonunda yerləşən təkcə Çovdar mədənində həyata keçirilən hasilat fəaliyyəti nəticəsində nail olunub. Çovdar mədənində həyata keçirilən hasilat işləri ilə yanaşı, bu 5 ildə ehtiyatların artırılması, yeni mədənlərin işə salınması istiqamətində intensiv kəşfiyyat və tədqiqat işləri də həyata keçirilib. Fəaliyyət dövrü ərzində geoloqlarımızın bilavasitə iştirakı ilə və rəhbərliyi ilə 176 kilometr başqa sözlə desək, buruq qazma işləri icra edilib. Nizamnamə kapitalı 62 milyon manat olan Azərqold Qapalı Səhmdar Cəmiyyətinin fəaliyyəti Azərbaycanda qeyri-neft sektorunun inkişafı ilə səciyyələnir. Azərqold Qapalı Səhmdar Cəmiyyəti işğaldan azad edilən ərazilərin bərpası və inkişafı konsepsiyasına uyğun olaraq İqtisadiyyat və Ekologiya və Təbii Sərvətlər Nazirlikləri ilə birlikdə əlvan metal yataqlarının gələcək istismarı ilə bağlı müvafiq araşdırmalar aparır. Bu mənada sözü gedən torpaqlarda əlvan metal ehtiyatlarının potensialı ölkənin dağ mədən sənayesi və metallurgiyanın gələcək inkişafında da böyük rol oynayacaq. İşğaldan azad edilmiş torpaqlarımızda mövcud faydalı qazıntı yataqları dağ mədən sektorunda beynəlxalq əməkdaşlıq üçün geniş imkanlar açır. Sözsüz ki, xarici dağ mədən şirkətlərinin mədən layihələrinə cəlb olunması bu sektorun canlanmasına səbəb olacaq. Yerli dağ mədən sahəsində hasilatçı şirkətlərin sayının artması, Azərqold QSC-nin fəaliyyəti üçün əlavə stimul olmaqla sağlam rəqabət mühitində hədəflərimizin daha da yüksəlməsini təşviq edəcək. Brifingin ardınca Azərqold Qapalı Səhmdar Cəmiyyətində dağ mədən sahəsi inkişafında xidməti olan geoloqlarla keçirilən görüşdə qeyd olunub ki, hazırda iki mədəndə hasilat işləri aparılır. Qısa zaman kəsiyində Ağ Yoxuş yataqlar qrupu və Mərək Qızıl yatağı kəşf edilib. Ümumilikdə Ağ Yoxuş və Mərək də daxil olmaqla Çovdar Əlvan Metal Filizi yataqlar qrupu, köhnə mədən sahəsi, Naxçıvandakı qızıl və mis yataqları, o cümlədən Daşkəsən dəmir filizi yataqları üzrə kəşfiyyat işləri davam etdirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin rəisi Əli Əliyev isə Azərqoldun 5 il ərzində geoloji kəşfiyyat və hasilatın səmərəliyin artırılması istiqamətində gördüyü işlərdən danışaraq, şirkət tərəfindən reallaşdırılan tədqiqat işləri nəticəsində istismarına hazırlıq görülən yataqların əlvan metal resurslarının beynəlxalq standartlara əsasən 24 dəfə artırılmasına diqqət çəkib. Qeyd edək ki, müzakirə formatında keçirilən görüşdə şirkətin fəaliyyətindən bəhs edən video çarx nümayiş olunub. Görüş dağ mədən sənayesinin hazırki vəziyyətinin müzakirəsi ilə davam etdirilib.